Ayda xanım, salam, necəsiniz? Salam, xanım, yaxın bayaqdan zəng eləmirəm, hər zaman deyirəm, özünüz zəng eləyəsiniz. Sözlərim yırtdım bayaqları. İndi biz zəng eləyirik və cavabı Emin doktor deyəcək. Bu nə də şey deyirsiniz, bu oyun qurmusunuz. Aytən xanım, hamiləsiz, xeyirli olsun inşallah. Düşərli olsun, gözün aydın olsun. Çox sağ olun. Allah sizi min budaq eləsin, doktor. Allah sizin köməyiniz olsun. İnşallah sənədə mən 10 ildə həsrətimi sona yetirirəm. Çox sağ olun. 10 ildir 10 ildir mən gözləyirdim. bu 10 ildir mən bu həsrəti gözləyirəm. Doktor, çox sağ olun. Allah sizin mübarək eləsin. köməyiniz olsun. Bu gün verdiyimiz 10 5-ci ilin hamiləlik həsrətini xəbərisən, siz bilirsənmi? bitirdiniz. Bu gün Necə, doktor? bu gün verdiyimiz 5-ci hamiləlik xəbərisən Aytən. Gözün Çox aydın sağ olsun, olun. xeyirli olsun. Bu gün 100% nəticə ilə gedirik. Demişdim ki, mənə uşaq versiniz, doktor, siz rekord həkimsiniz. Bunu elədiniz siz deməli, ən dünyanın ən rekord həkimsiniz. 100 yel gəzmişdim, doktor, heç kim verə bilmirdi. İnşallah Verən doktor, mən Allahdır, vaxt gəlim unutmayın yanınıza. bunu. Verən Allahdır, bizlər İnşallah. vasitəçiyik. Sabah öbürsü gün bir də qan testinizi təkrardan verin, görək nəticəniz nə çıxır. Yaxşımı? İnşallah doktor, çox sağ olun. Öpürəm Gözün aydın əllərinizdən olsun, doktor. xeyirli olsun. Çox Təbrik sağ olun. eləyirik Aytən xanım. Özə Sağ yüksək olun, çıxıb çox ha sağ olun. cavab. 5 uşaq ziyarətə gəlmişdi, 5 hamiləlik xəbəri.